Bu bir abırsılıktır yayın gününde. Yayın gününde bir abırsılıktır. Yazık Cənab Prezidentimiz pul ayırır axı. Bu Azərsunun böyüğü qorxmazdır, qorxandır, bilmiyorum. Şimdi bunu da çıxartdılar belə. Yenə də yəqin ki, kimsə ində gələn, ya gəlibmi, gələcəkmi bilmiyorum. Amma baxsın da, bu müftəxorlar ki, yiyənlər var, haram xoşlar olsun. Biraz az yiyin, hə? Az yiyin, bu millət də bu suyu kanalizasiyanın içində batmasın axı. Ay müftəxorlar, ay haram cadələr. Biraz yiyməyin də, az yiyin, baxın əhaliyə də baxın da. Qorxmaz Hüseynovun küçələrə miras qoyub getdiyi problemlər. Sabunçu rayonu Zabrat qəsəbə sakinləri artıq dərdlərini deyəcək bir qurumun olmadığını ürəkdən inanırlar. Çünki nə bələdiyyə, nə icra hakimiyyəti, nə də Azərsu Açıq Səhmdar Cəmiyyəti vətəndaşların dərdinə əlac etmirlər. Yenə partlayan borular, üfunətdən ürək bulandıran hava, antisanitar vəziyyət və yenə də çıxılmaz durumda olan sadə vətəndaş. Buyurun, baxın, Azərsu idarəsinin kanalizasiyası. Qəsəbənin kanalizasiyası daşır ortaya. Dövlət yazıq pul ayırır, milyardlar ayırır, kanalizasiya sistemi düzəlsin. Buyurun, baxın, kanalizasiya görün necə daşır. Yayın ortası, yenə yaxşı ki, bu dəqiqə qırcırama isti yoxdur. Amma görün necə kanalizasiya daşır. İndi bu dəqiqə kanalizasiya mənbəyinə gedəcəm sizin üçün çəkilişə. Görün necə qəsəbə pis günə qalır. Bu üfunət, bu kanalizasiya, murdarçılıq, xəstəlik, bunun hamısını hara eləyək? Va, buyurun, baxın. Bu da kanalizasiya. Salam minik. Bu kanalizasiya bir, gör hansı dövrdə yaşayırıq. Bu kanalizasiya burada belədir. Kanalizasiyanın işləmədiyi də buradır. Buyurun, baxın. Va, bu yayın istisində. Buyurun, baxın. Bu da kanalizasiya. Görün necə baxan yoxdur. Baxan yoxdur. Yiyəsi yoxdur. İşçisi yoxdur. Görün necə baxır, buyurun. Buyurun, baxın. Görün, biyabırçılığa bax. İnsan nəcisi çıxıb yolun ortasına. İyi basıb, maqazını içsən. Buyurun, bax. Buyurun, bax. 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 Bax, bax. Burada da işləmir, qayıdıb abratqa verir. Orada da qayıdıb abratqa verir, işləmir. Buyurun, baxın. Əlavə şərhə ehtiyac yoxdur. Aidiyyatı qurumların veriləcəyi cavabı olarsa, işıqlandırmağa hazırıq.